Angela Merkel Yerevanda gördünüz yəqin ki, insanlar necə səmimi görüşdü, söhbət elədi, şəkillər çəkdi. Amma Bakıda bunu eləmədi. Sizcə səbəb nə ola bilər? Baxmamışam, ona görə deyə bilmərəm heç bir şey. O siyasətdir, ona heç mən qarışmasam yaxşıdır. Ümumiyyətlə fikirləşmişsiniz bu barədə? Xeyr. Bir az siyasi sualdır, ona cavab vermək bir az çətindir. Məsələn, siz onu şəhərdə görsəydiniz, nə deyərdiniz ona? Heç nə deyəcək. Sözünüz yoxdur ona? Yox, yox. Məncə, Azərbaycana ikili münasibətdir də. Müsəlman ölkəsi olduğuna görə, müsəlmanlar xoşlamır, həyə də terror. Halbuki Azərbaycan sivil ölkədir. Şübhəsiz, Azərbaycan Gürcüstandan da irəlidədir. O, bizim Sovet ölkələrindən, Qazaxıstandan başqa. Yəni, iki kirli münasibət demiş, sən ölkə xoşlamadılarına görə. Bu aydın üçün belə də olmalıydı. Bilmiyorum. Yəni, belə əlaqəm yoxdur. Ümumiyyətlə, maraqlı gəlmirsə, səbəb nə ola bilər? Nə bilim, valla, belə əlaqəm yoxdur, soruşaq. O, onların öz içlərinin dünyasıdır, onlar özləri bilərlər. Mən... İki, onlar deyəndə kimi nəzərə tutursunuz? Elə o dediklərin. Siyasətin məncə Ermənistan siyasətindən daha yaxındır, yəni ona görə. Ermənistan Yerevan milləti siz bilirsiniz ki, ən dünyada ən satqın millətdir. Dünya yüzündə hansı bir millətə var, onlar öz işlərini girişirlər, girirlər və öz işlərini görürlər. Bu ona görədir, yaltaqlıqlarından. Amma bizdə yaltaqlıq yox da, bizdə ki kimi söz... Ona görə bizim yerimiz yoxdur. Bəhmən Vətənoğlu deyir ki, onun bir gözəl şeiri var, ikicə kupleti, ikicə kəlməsini bilirəm. Deyir, düz söz acı olur, yalan söz şirin. Yalan kim danışır, onun kimi fırradanda sözün şirin olur. Düzü deyəndə heç kəsin xoşuna gəlmir, acı olur. Bilmirsiniz? Bilmirsiniz. Maraqlanmışsınız ümumiyyətlə? Yox, maraqlanmışsınız. Fikirləşmişsiniz? Yox. Niyə, maraqlı deyilsiniz ya? Yox, maraqlı. Cavab verə bilmərəm, siyasətdən başım çıxmır. Yəni, nə deyə bilərəm? Maraqlıdır bizim üçün də sual. Amma cavabı çaxınca verə bilmərəm. Bilmirsiniz? Cavab vermək istəmirsiniz? Yox. Yox, çəkmə də.